Bəzi xalq artistlərinin fəxri adları üzərlərindən götürülsəydi, çox gözəl olardı. Bir neçə ad sadalanıb, amma bir nəfəri unudublar. O da bu ada layiq deyil. Qazotaran deməyim kifayətdir. Kimdən söhbət getdiyini özü biləcək. Ümumilikdə çoxları fəxri ada layiq deyil. Allahın Ermənistan parlamenti də xalq artisti və digər fəxri adları ləğv edir. Onların bu fikrini alqışlayıram. Bu sözləri Pravda saytının açıqlamasında tanınmış opera müğənnisi Ülvi Qılınc deyib. Ermənistanın dünya şöhrətli Kardashyanı var. Bizim də öz içimizdə dünya şöhrətinə çata bilməyən Kardashyanlarımız az deyil. Onlara xalq artisti adı lazım deyil, üzərlərindən götürülməlidir. Çünki bu Kardashyanlar bizim əsil musiqimizi məhv edib, öz musiqilərini kafelərə daşıdılar. Xalq artistini kafe səviyyəsinə saldılar. Rəşid Behbudov, Müslüm Maqamayev kimi şəxsiyyətlərin adı çəkiləndə, bəli, xalq artisti deyirik. Amma çox təəssüf ki, indi bəzilərinin üzlərinə baxanda kafe xalq artisti görünür. Bu remislo onu həyata keçirmək, Kardashyanların öz işləri ilə məşğul olmaları üçün xalq artisti fəxri adı ləğv edilməlidir. Çünki xalq artistlərinin içində bizim dahilərimiz var, Üzeyir Hacıbəyli kimi, o bildirib.